Navi ilə xan, bu yaxınlarda sizin siyahınızda olan, səhv etmirəmsə 61 nəfər siyasi məhbus azadlığa buraxılıbdır. Ümumiyyətlə, hal-hazırda Azərbaycana gələn siyasi proseslər sizi qane edirmi? Qane edir. Çünki bu günləri biz görürük ki, hakimiyyət tərəfindən adımlar atılır, reformalara cəhd olunur eləsinlər. Yəni, qanunlar, prezident verdiyi sərəncamlar, verdiyi deməli, islahat kimin verdiyi bu qanunları yerlərdə məmurlar əgər ciddi qəbul eləsələr, Azərbaycan çox böyük dəyişikliklər gözləyir. Sadəcə olaraq, bu günləri bizim mübarizəmiz qanunu, qanuna rəyət eləməyən çinovniklərdir, məmurlardır. Navilə xanım, Azərbaycanın siyasi məhbus siyasını artacağı gözlənilirmi? Bilirsiniz, nətərdir? Siyasi məhbus hər yəndə var. Baxın, görün, Türkiyədə nə qədər var, Rusiyada var, Tiflisdə var, Ermənistanda var. Sadəcə olaraq bizim o siyasi məhbus məsələsini şişirtməyi Azərbaycana, Azərbaycan dövlətinə xeyir gətirmir. Mən istəyərdim ki, bizdə siyasi məhbus olmasın. Mən istəyərdim ki, sadə insanları da, hansıları ki, biz siyasi məhbus adlandıra bilmirik, qanunsuz həbs olunan insanlara da, ciblərinə narkotik qoyub, məsələn, həbs olunanlar da vardı. Heç də siyasi məhbus deyirlər. Onlar da yəni, məhkəmə tərəfindən həbs olunmasınlar. Yəni, bugün, bax, bu məsələləri biz müzakirə eləməliyik bir yerdə. Mən buna çağırıram. Bütün hökuməti də adımlar atsın, siyasi məhbus məsələsi qutarsın. Daha aktual məsələlərlə, daha normal Azərbaycanın yaşlı insanam. Mən istəyərdim ki, mən 30 ildir ailəmdən ayrı yaşayıram. Bu da söz bürürük. Yəni, mən 3 dənə oğlum vardı, professordular, həkimdilər. Çox gözəl də İsraildə yaşayırlar. Çox gözəl. Hər şeyləri var. Yoldaşım da orada professordur. Mən onların yanında nə cür deyirlər, o kaksır masli katalizm, ruslar deyirləri, yağın içində, balın içində qalardım. Bu günləri mən Azərbaycanda 30, hamı deyirdi ki, yalandan deyil, 30 ildir mən bu mübarizəni aparam, 30 ildə Azərbaycanda oturmuşam. Məsələn, mən xəstələndə oğlum yanıma gələ bildir. Bacımın uşaqları gəlir. Amma mən bu məhəbbətim Azərbaycana olduğum məhəbbətim. Mən istəyirim, siz cavanlara yaxşı Azərbaycan qalsın, Qarabağlı Azərbaycan qalsın, Qarabağla bir yerdə Azərbaycan qalsın. Mən istəyirəm, korrupsiyasız Azərbaycan qalsın.